Sən azad olarsan qəmdən kədərdən, bağlı qapıların açılar birdən. Açılar qaralmış günəşin üzü, onda bayram edər bütün yer üzü. Bu sözlər görkəmli şair Səməd Vurğunun şeir boxçasındandır. Necə də bu günümüzü vəsf edib şair. Azərbaycan ötən gün ürəyinə qovuşdu. Bəli, Şuşa Azərbaycanın musiqi beşiyi, mədəniyyət ocağıdır. Yuxlarımıza girən Şuşaya qovuşduq. Sən demə, yurdun sinəsində Şuşa ürəkmiş. Yaşaya bilərmi ürəksiz ölkə? Əlbəttə ki, yox. Dünən hər kəs Cənab Prezident İlham Əliyevin müjdəsini gözlədi. Şəhidlər xiyabanında xalqımıza səslənən Cənab Prezident Şuşanın işğaldan azad edildiyini açıqladı. Həmin tarixi ana sizinlə birlikdə baxmaq istəyirəm.